trigonometrika seriyasından. Deməli, yenə də əvvəlki kimi qeyd etdiyim kimi bizim dərslərimiz hələ ki ekonometrikaya girişdi. Niyə girişdi? Çünki burada istər-istəməz bizə lazım olan biliklər statistikadan və ehtimal nəzəriyyəsindən lazım olan biliklər burada öyrənilir ilk əvvəl giriş olaraq. Çünki bunları bilmədən ekonometrikaya biraz girmək, onu anlamaq, başa düşmək biraz çətindir. Ona görə də bilikləri bu şəkildə öyrənilir. Bugünkü dərsimiz bizim olacaq Population Variance of Discrete Random Variable, yəni diskret təsadüfi dəyişənin deməli məcmu variansı. Yəni varians nə deməkdir? Varians Azərbaycan dilində də bunun elmi ədəbiyyatlarda tərcüməsi dispersiyadır. İndi onu öyrənəcəyik. İlk əvvəl bundan bunu qeyd etməmişdən qabaq bunu da demək istəyirəm ki, yəni yenə də eyni kitabdan, yəni Christopher Dougherty-nin kitabından Introduction to Econometrics 5th Edition bu kitabdan keçirik. Yəni bu kitabdan olan slaydlardan keçirik. Deməli izahat verim ki, discrete random variable və continuous random variable nə deməkdir ümumiyyətlə? İki növ, bəli əlbəttə ki, iki növ variable var. Discrete random variable və continuous random variable. Discrete də özü də yəni bölünür bir neçə hissəyə. Deməli, belə izah edim sizə. Deməli, elə müşahidələr var. Məsələn, bizim bir x-imiz var və ya məsələn, bizim bir nə bilim, Z bir müşahidəmiz var, fərq etməz bizim. Bunlar müəyyən qiymətlər alır. Məsələn, deyək ki, bizim x-imiz nə ola bilər? İnsanın boyu, boy. Deyək ki, məsələn, biz götürmüşük, biz istəyirik ki, Azərbaycan əhalisinin orta boyunu ölçək və bütün Azərbaycan əhalisini bir-bir, yəni ölçü vahidi ilə metr ölçü vahidini, ruletkanı ölçürük bir-bir və onların rəqəmlərini yazırıq. Məsələn, birincini ölçdüyü oldu 1 metr 70 santı, birini ölçdüyü, nə bilim oldu, 1 metr, birini ölçdüyü 2 metr 1 sant, məsələn, birini ölçdüyü, məsələn, 1 metr 80 sant və s. Yəni, bu formada, bu hər halda ki, bu mənim atdığım burada qiymətdə randomdir. Bir də var, bir başqa bir gözlənmən deyim. Məsələn, Azərbaycanda hər ailədə olan uşaq sayı. Məsələn, bir ailədə uşaq, məsələn, 2-dir, bu bir ailədə 5 uşaq var, bir ailədə, məsələn, 3 uşaq var və s. belə. Yaxşı, bu misallar nəyə misaldırlar, bu iki göstərici nəyə misaldır? Bu isə, bu, yəni boy, yəni boydan söhbət gedir, əhalinin boyundan söhbət gedirsə, bu nədir? Continuous-dur. Yəni, continuous random variable-dur. Continuous, okay? Continuous random. Continuous nə deməkdir? Kəsilməz. Kəsilməz dəyişəndir. Amma bu hissə isə bu tərəf, yəni bu nə idi? Əhalidə uşaqların sayı. Düzdürmü? Uşaq sayı. Uşaq sayı. Bu uşaq sayı nə deməkdir? Uşaq sayı bizdə diskretdir. Yaxşı, biz nədən bilirik ki, bu diskretdir, bu continuous, yəni bu deməli diskret dəyişəndir, bu isə kəsilməz dəyişəndir. Kəsilməz dəyişən müəyyən bir qiymət diapazonunda müəyyən bir qiymətlər alır. Məsələn, deyək ki, insanların boyu. Boy ən aşağı nə qədər ola bilər? Yəni, yeni doğulmuş uşağın boyu, deyək ki, məsələn, 60 cm-dən tutmuş. Hansı qədər ola bilər? Azərbaycanın ən çox boyu olan, deyək ki, məsələn, 2 metr yarım. 2 metr yarım boy düşünək. O qədər boy olsun. 60 cm-dən 2 metr yarım yarıma qədər boy. Yəni, bu arada istənilən qiymət ola bilər. Ola bilər bir nəfərin boyu 1.71, nə bilim, neçəsə millimetrdir, məsələn, belə bir şey və davam edə bilər. Ona görə, deməli, buna deyirlər, kəsilməz. Yəni, bu rəqəmcəsi istənilən yəni, rəqəm ala bilər. Amma biz uşaqların, yəni hər ailə üçün uşaqların sayından söhbət kəsə, biz deyə bilmərik ki, hə, bir ailəyə 3.2 uşaq düşür, o biri ailəyə 4.5 uşaq düşür, birində də 2.31 uşaq düşür. Yəni, yoxdur belə bir şey. Konkret 2, 3, 4, ona görə bu nədir? Diskretdir, yəni kəsilən. 2, so, konkret 2 kimi bir ədəd. 3, 4 və s. bu formada. Deməli, bunun izahatını verdik biz, bunu hər halda anladınız. Anlamayan, yəni, komment hissəsində yaza bilər, mən onu oradan izah edə bilərəm, bir problem yoxdur.
Deməli, bugünkü dərsimiz, yəni davam edirik, yəni population variance, yəni məcmu varyans deməkdir. Və bir də onu izah edim, yəni population nə deməkdir, sample nə deməkdir, qısa olaraq onu izahını verim. Population məcmudur. Ki, məsələn, bir məcmudur. Məsələn, Azərbaycan əhalisi. Məsələn, Azərbaycan əhalisi çoxlu adamlardan ibarətdir, çoxlu insanlardan ibarətdir. Düzdürmü? Nə bilim, burada 10 milyon insan var. Düzdürmü? 10 milyon insan var. Yəni, məsələn, biz götürsək 10 milyon insanı və 10 milyon insanı hamının boyunu ölçmək istəyiriksə, bu mümkün olası bir şey deyil. Deməli, nə olacaq burada? Deməli, biz buradan nəsə bir müəyyən bir seçmə götürməliyik. O seçmə nədir? O seçmə, ona deyilər sample. Population başqa şeydir, sample başqa şeydir və hər bir göstərici üçün, məsələn deyək ki, riyazi gözləmə, bizim keçdiyimiz rəqəm var, riyazi gözləmə, sonra bizim keçdiyimiz indi varyans var, onların hamısı üçün, həm population üçün var, həm də sample üçün var. Çünki population-ın olan varyansı başqa şeydir, sample-ın varyansı başqa şeydir. Belə. Bunu biraz qısa şəkildə izlədim. Yəni növbəti dərslərimizdə inşallah, yəni onun əsas hissəsinə keçəndə geniş formada izahatını verəcəm. Deməli, population variance nədir? X-in population variansı, yəni məcmu dispersiyası nədir? X-in özünün, yəni X-in aldığı qiymətlərin onun riyazi gözləməsindən belə deyək, fərqinin kvadratlarının nəyi? Kvadratlarının onların ehtimallara hasili nə verir bizə? Population variance. Başa düşürəm, biraz çox çətin oldu. İndi mən bunu bir konkret misal üzərində izah etməyə çalışacağım və sonra başqa bir misal da burada hazır verilmiş şəkildə verəcək. Deməli, düşünün, biz keçdik, yəni keçən dərslərimizdə belə bir götürmüşdük. Ədədlər götürürük. X bir dəyişən götürürük, yəni təsadüfi dəyişən götürürük və onun aldığı qiymətlər var. Məsələn, deyək ki, 2, 1, 5, yəni belə bir rəqəm verəm, 3, bir dənə də rəqəm verəm, deyək ki, 3, burada 3 rəqəmi verəm. Və bunların hər birinin, deyək ki, hər birinin nəyi var? Ehtimalı var. Ehtimalı var. Gəlin belə götürək ehtimalı, P. P ehtimalını götürək. Məsələn, bunun ehtimalı 0.10-da 2-dir. Bunun ehtimalı 0.10-da 3-dür. Bunun ehtimalı 0.10-da 1-dir. Və bunun da ehtimalı 0.10-da 4-dür. Demək, biz əgər istəsək, deməli, variansı hesabla, daha doğrusu riyazi gözləməni hesablama, bizim riyazi gözləmə bizim nəyə bərabər olur? Riyazi gözləməmiz nəyə bərabər olur? Riyazi gözləməmiz hər birini, deməli bizim hər bir x-in aldığı qiymət hər birini onun nəyinə vururuq? Onun deməli hər birini onu deməli ehtimalını vururuq və onları cəmləyirik bizim bu riyazi gözləməmiz verir. Deməli vururuq 2 dəfə 0.2 eləyir 0.10-da 4. Bu eləyir 1 dəfə 0.3 0.10-da 3. Bu 5 dəfə 0.1 eləyir 0.10-da 5. Və 3 dəfə 0.4 eləyir 1.2. Bunları hamısını cəmləyəndə 4, 3, 7, 4, 5, 12-də 2, 14, 4, 1 yadda. 1, o da 1, 2. Deməli, bunun riyazi gözləməsi nə oldu? 2.4. Tamam, yaxşı, bəs aldığımız qiymətlər var. Aldığımız qiymətlər var. Və bizim, belə deyək, bu rəqəmlər hansı ki vururuq, hasil edib. İndi bir-bir bunları bir-birindən çıxsaq, yəni deyək ki, məsələn, x-ləri onun ədədi ortasından çıxsaq, bizə nə alınacaq? Yəni, gəlin belə bir hesablama aparaq. Deməli, hər bir x-in hər bir ədədini onun ortasından çıxaq. Yəni, x-i çıxırıq, hər birini nədən çıxırıq? Həmin bu yx, belə deyək də, y, nədir onun? Onun riyazi gözləməsi hər birini çıxırıq. 2-dən 2.4 çıxanda qalır nə? Mənfi 0.14. 1-dən 2.4 çıxanda qalır mənfi 1.14. 5-dən 2.4 çıxanda qalır 2.6.
3'ten 2 tane de 4 çıkana kadar 0 tam 10'da 6. Gelin de bunları toplayalım. Toplasak ne alacağız biz? Mənfi 0 tam da 4, mənfi 0, 1 tam da 4, 1 tam da 8, 2 tam da 6, bu da 0 tam da 6, 3 tam da 2, 1 tam da 1 tam da 8, 3 tam da 2 çıkanda kalır 1 tam da 4. Yani bu rəqəm bizə bir şey vermir. Yani bu bizim nə verir bizə? Bu heç bir şey vermir. Yani bunun bir, yani ümumiyyətlə ekonometrikada, statistikada, ehtimal nəzəriyyəsində hər bir rəqəm, hər bir dəyişən, ümumiyyətlə tətbiq edilən bir informativ xarakter daşıyır. Amma burada isə informasiya yoxdur. Biz daha çox informasiya əldə etmək üçün başqa hesablamalara gedirik. Və burada bizim köməyimizə çatan nədir? Variansdır. Varyans. Və varyans necə hesablanır? Gəlin onu deyə. Varyans necə hesablanır? Varyansın hesablanması bu formadadır. Yəni hər hansı bir, yəni belə deyək, hər hansı bir deməli dəyişənin, yəni belə deyək də təsadüf dəyişənin varyansını hesablayanda, məsələn ki, x-in varyansı nəyə bərabər olur burada? Hər bir x-in, deyək ki, məsələn, x-in belə deyək. Məsələn x1 çıxılsın onun riyazi gözlənməsi. Düzdür? Riyazi gözləməsi. Sonra kvadratı. Sonra x2, sonra x3, x4 və sonra nə gəlir? Xn çıxılsın y, yəni onun riyazi gözləməsi xn. Yəni bunların hamısının kvadratı, belə deyək də, belə kvadratı. Bunlar hamısı cəmlənəndə nə verir bizə? Bizim variansımızı verir. Yəni qısa şəkildə düstur özü belə yazılır. Gələn belə bunu belə yazsam, düstur özü belə yazılır. Yəni bu hissələri pozum. Düstur belə yazılır. Deməli varians x bərabərdir. Yəni bunların hamısının cəmi i bərabərdir 1-dən n-ə qədər x çıxılsın. Yəni x i çıxılsın. Yəni population-ın riyazi gözləməsi, yəni n deyirik də, burada i deyirik, hamısının kvadratları. Hamısının kvadratı vurulsun nəyə? Hə, bayaq unutduğum bir şey vardı, onların nədir? Ehtimallarına. Hamısı cəmləyirik, olur nə? Riyazi gözləməsi. Demək, indi gəlin burada biz öz konkret misalımızda bunu verməyə çalışaq. Konkret misalımızda verməyə çalışaq. Deməli, burada nədir? X çıxılsın E, bir-bir hamısını hesabladıq. Burada bizə nə lazım olacaq? Biz onlara hər birini çıxdıq. Çıxandan sonra nə lazım olacaq? Bizim onlara hər birini neynəmək? Kvadrata yüksəltmək lazım olacaq. Deməli, burada biz neynəyəcəyik? Deməli, X çıxılsın. Yəni bu e elə bayaq mü yazmışdım, e yazmışdım. Onlar da bir deyərəm nə üçündür onlar? Kvadratı, hər birinin kvadratı 0 tam da 4-ün kvadratı nə edəcək? 0 tam 16, %16. 1 tam da 4-ün kvadratı neçə edəcək? 1 tam %96. Sonra 2 tam da 6-nın kvadratı neçə edəcək? 2 tam da 6 vurulsun, 2 tam da 6. Aha, 2 tam da 6-nın kvadratı neçə edəcək? 6 tam %70. 6 6176 0 tam 6'ın kvadratı deyilir 0 tam %36. Hələ bu bitmədi. İndi bunların hamısında nəyə vurmalıyıq? Hamısında P-yə vurmalıyıq. Yəni x çıxılsın i-nin i-nin kvadratlarını bir də vururuq nəyə? P-yə vururuq və sonra da onları cəmləyirik. Məsələn 0 tam %16 vurur 0 tam 2 2 tam 16 32 neçə edir? 0 tam %32 1032 daha doğrusu. Nə bilim, 1 tam %96 vurulsun 3-ə, 3 dəfə 6 18, 8 1 yadda, 3 dəfə 9 27 da 1, 28 8 2 yadda, 3 dəfə 1 3, o da 2, 5 5, daha doğrusu belə yazaq, 5 burada, deməli burada neçə tam var? 1, 2, 3, deməli 0 tam olacaq bu qədər. Sonra altdan %76 vurursun 0 tam da 1-ə. Bu avtomatik aydan da məsələ. Burada nə olacaq? 0 tam 6,76 bu formada olacaq. Və altdan %36, yəni bu 0 tam %36-dır. 0 tam %36 vurursun 4-ə. Onların nəqli 1 tam %44. İndi bunları biz hamısını cəmləsək, yəni hamısını bir cəmləsək, 2, 8, 10, 16, 16, 6, 1 yadda. 3, 8, 11, 7, 10, 18, 19, 4, 23, 3, 2 yadda.
Həmçinin də bu 0 idi əlbəttə ki, 5, 6, 15 o da 2, 17, 7, 1 yadda, 1 də 1, 2. Deməli, nə oldu? Bizim population variansımız bərabər oldu 2,736-ya. İndi hər halda bəlkə rəqəmlərdən səhv olub falan olub, amma biz konkret olaraq hesablama qaydası bu formadadır. Gəlin növbəti belə deyək, slaytlara keçək. Mən burada izah etməyi göstərim konkret olaraq misal üzərində. Deməli, burada göstərilmişdi həmçində population variansı nəyə bərabərdir. Burada onun qaydasını göstərmişdi. Yəni, hamısının, yəni burada n-ə bölməsini verir, bu başqa qaydadır. Amma burada artıq bunların ehtimalları var, yəni n, yəni hissələri var burada, yəni ona görə onu n-ə bölmürük. Hesablama qaydasını göstərib burada. Yəni x çıxılsın mu, yəni population-ın riyazi gözləməsidir. Hər birinə çıxırıq, kvadrata yüksəldib, bunun nəyinə vururuq, onun ehtimallarını vurub cəmləyirik. Misalı nə üzərində verdik? Keçən dəfə yadınızdadırsa, misalı yenilə dice üzərində, kazino zəri üzərində verdik. Burada da eynilə bizim təsadüfi dəyişənimiz nədir? X-dir və X-in aldığı qiymətlər var burada. Və X-in aldığı qiymətlərinin hər birinin aldığı qiymətlər var burada. Deməli, 2, 3, 4, 5, 6, 16. Və onların nəyləri var? Ehtimalları var. Biz keçən ilk dərsimizdə bu ehtimalları hesablamışdıq. Tamam, bunun variansını necə hesablayacağız? Əlbəttə ki, bunun hər birini neyləyəcəyik? Yəni, onun birinci onun nəyini tapacağıq? Yəni, X çıxılsa mu, yəni hər birinin ortasını çıxacağıq. Bizim ortamız var idi, axı keçən dəfə hesablamışdıq. Riyazi gözləmə nədir? 7-yə bərabərdir. Hər birini çıxırıq. Yəni, 2 çıxsın 7, mənfi 5, mənfi 4, mənfi 3 və bu formada hamısını alırıq qiymətləri. Sonra nə edirik? Bunları hamısını kvadrata yüksəldirik. Çünki özü-özlüyündə bir-bizə bir informasiya vermir. Özü görürsünüz ki, bunları cəmləsə 0 verəcəyimiz və 0 bizə heç bir informasiya vermir. Hamısını kvadrata yüksəldirik. Sonra da nə edirik? Onların hamısının ehtimalına bir-bir vururuq və toplayırıq. Alırıq nə? 5-dən %83. Bu bizim nəyimizdir? Variansımızdır bizim. Biz variansı aldıq burada. Yəni, bu formada aldıq. Ya başqa dəyişən üzərində də edə bilərik, fərq etməz. Sadəcə biz burada daha çox, yəni real və hamının başa düşdüyü bir standart bir belə deyək də, hamının gördüyü, hamıya bəlli olan bir, yəni kazino daşından söhbət gedir, ondan eləmişik. Deməli, population varians məlumdur və biz onu aldıq və bu bizə hansı informasiya verir? Bunun özü-özlüyündə bizə konkret nə informasiya veriyor, ondan alınan qiymət bizə nə informasiya verəcək, mən onu izləyəcəm. Mən buradan onun kvadratından standart deviation, standart kənarlaşma, belə bir söz var. Standart deviation, standart kənarlaşma, türklər deyirlər ona standart sapma, ruslar standart nadklonenie deyirlər, Azərbaycan dilində də standart sapma deyilir. Standart sapma nə deməkdir? Standart sapma nə deməkdir? Deməli, düşünün, bayaq göstərdiyim kimi, yəni o misalda göstərdiyim kimi bizim dəyişənimiz var və dəyişənimizin x üzərində aldığı qiymətlər var. Tamam mı? Yəni x üzərində aldığı qiymətlər var. Yəni bunu belə yazaq, x üzərində aldığı qiymətlər var. Yəni mən onu konkret olaraq yazmıram. Məsələn, 2-dir burada, burada 3 idi və s. belə bu formada, yəni 12 kimi qiymətlər almışdı. Və konkret məsələ nədir burada? Bizim onun nəyi var bizdə? Bunun paylanması var. Yəni paylanma bizdə yadızdadırsa belə bir burada bu qədər idi, burada biraz çox idi, belə-belə 7 ən çox idi və s. belə və belə bir konkret bir bu formada belə bir paylanma əmələ gətirmişdi. Və bu paylanmanın əlbəttə ki, bir diskret paylanmadır. Çünki konkret deməli nərd zəri və ya ki, məsələn, kazino zəri 2,3 qiyməti almır ya 4,7 qiyməti almır. Əlbəttə ki, bu da diskretdir. Yəni continuous deyil, yəni continuous dəyişən deyil. Continuous yəni kəsilməz dəyişən deyil. Bu diskret dəyişəndir. Deməli, bunun bu nə deməkdir? Bu yəni sigma nə deməkdir? Sigma həmin bu ədədlər çoxluğunun ortanın ətrafında bərabər şəkildə paylanmasıdır. Bərabər şəkildə paylanmasıdır. Yəni konkret bunu bildirir.
Ola bilər, yəni ilk baxışdan sizə deyəcək, bizə nə verəcək, amma ekonometrik əsas hissəsini biz keçəndə o da görəcəksiniz ki, çox informativ xarakteri var bunun, xassələri var bunun, həmin bu standart deviation-ın. Çox vacib bir, yəni göstəricidir. Amma bu dərsimizdə biz onun konkret olaraq hesablama qaydasını mən sizə göstərdim. Sadəcə biz varians hesablayırıq və variansda nə alırıq? Kök alırıq. Kök alandan sonra aldığımız ədəd nədir bizim? Standart deviation-dır. Belə, əziz dostlar, təşəkkür edirəm bu videonu izlədiyiniz üçün. Kanalımıza abunə olun. Deməli, orada zəng işarəsi var, onu basın ki, yəni yeni videolar gələn kimi onları izləmək şansınız olsun. Hər birinizə təşəkkür edirəm. Çox sağ olun.